Xoş gördük əziz izləyicilər. Hər vaxtınız xeyir olsun. Kanal 3 efirində açıq söz proqramının növbəti buraxılışı ilə efirdəyik. Əziz izləyicilər, bugün cəmiyyətimizin demək olar hər fərdini düşündürən şübhəsiz burada oliqarxlar istisnadır. Uşaq pullar haqqında danışacağıq. Təxminən 15 ilə yaxındır ki, Azərbaycan körpələri, Azərbaycan uşaqları o uşaq pulundan məhrum ediliblər. Niyə məhrum ediliblər? Bütün bunlara aydınlık gətirəcəyik. Çünki bugün artıq Azərbaycan nefti yenə də qiymətini qaldırmaq prosesini izləyir. Yəni 35 dollara büdcədə qeydə alınan neft bugün 75 dollaradır faktiki olaraq. Niyə belə bir şəraitdə uşaq pulları verilməsin? Nəyə görə 2006-cı ildə 2006-cı ildən sonra Azərbaycana gələn o neft gəlirlərinin ən pik nöqtəsində uşaq pulları kəsilməli idi. Bax, bütün bu suallara biz əvvəlki verilişlərimizə müəyyən mənada cavab gətirmişik, amma dinamika davam edir və əhalinin uşaq pulu ilə bağlı istəkləri də, iddiaları da, tələbləri də davam etdiyinə görə bu mövzunu gündəmdə saxlamaq da bizim media olaraq borcumuzdur. Bizdən ayrılmayın, az sonra hörmətli qonağımızla bərabər olacaq. Əziz Kanal 3 izləyiciləri, Kanal 3 studiyasında qonağımız, bizim efirin daimi izləyiciləri onu çox gözəl tanıyır. Kənd təsərrüfatı məsələləri üzrə ekspert, Azərbaycan Xalq Cəbhəsi Partiyasının funksioneri Vahid Məhərəmlidir. Vahid bəy, xoş gördük sizi. Xoş gördük Rüfət bəy. Bizi izləyənləri də salam verirəm, hər birini xoş gördük. Vahid bəy, ölkədə uşaq pulu məsələsini belə deyək, bayraqdarlarından biri, bəlkə də birincisi sizsiz. Dəfələrlə efirimizdə danışmışıq. Təxminən bir aydan çoxdur ki, bir ara verdik bu məsələyə. Bəlkə də o ara müddətində nələr baş verdi, onları danışaq. Bir reaksiya varmı? Nəzərə alsaq ki, mən verilişin əvvəlində dedim, Azərbaycan neft gəlirləri iki dəfə artıb. Söhbət neft gəlirlərinin artmasından daha çox Azərbaycan satdığı neftin qiyməti büdcədə nəzərdə tutulduğunu artıq iki dəfə artıq satır. Elə deyilmi qiymət? Bütün bunların müqabilində dövlət, dövlətin təmsilçisi olan hakimiyyətdən bir, hər hansı bir reaksiya varmı? Son durumu istəyirəm, öncə dəyərləndirək sizin. Təşəkkür edirəm Rüfət bəy. Rüfət bəy, əvvəla onu deyim ki, indi siz də xatırlatdınız, 2006-cı ildən Azərbaycanda uşaq pulları verilmir. Məhz 2006-cı ilin iyun ayının birindən təsəvvür edin. Uşaqların müdafiəsi günü. Uşaqların müdafiəsi günündə deməli, bizim uşaqları uşaq pulundan məhrum edib bu hakimiyyət. Və deməli, indi biz keçən dəfədə danışmışıq, bütün ölkələrdə demək olar ki, uşaqlara qayğı göstərilir, uşaq pulu verilir. Hər bir ölkə spesifik yanaşır bu məsələyə. Elə ölkələr var orada, böyük həcmdə maliyyə resursları təklif olunur, orada layihələr fərqlidir. Yəni, bütün hakimiyyətlər istəyir ki, öz uşaqlarına qayğı göstərsin, uşaq pulu versin, yardım etsin, ailələrə yardım etsin. Yəni, bax, bununla da onlar uşaqlara olan sevgisini, demək olar ki, göstərir öz əhalisinə. Və təəssüflər olsun ki, Azərbaycanda çox düzgün deyirsiniz. Neftin qiyməti artdığı halda, yəni, belə deyək ki, bugün də 35 dollar olsaydı, Azərbaycanda nə baş verəcək? Yəni, onsuz da... Hara gedir o ümumiyyətlə o pullar? O qiymətə Azərbaycan neftini satacaqdı. Yaxşı, bu iki dəfədən çox bahalaşıbsa, niyə bu Azərbaycanlıların həyatında özünü göstərmir? Heç olmasa, niyə uşaq pulları verilmir? Niyə hər hansı bir formada deyək ki, bizim bu ikinci vətən müharibəsində deyək də, ümumiyyətlə, vətən müharibəsində şücaət göstərən bizim qəhrəman əlillərə niyə yardımlar edilmir? Tamamilə düz deyirsiniz, hara gedir bu qədər vəsait? Rüfət bəy, indiyə kimi, mənim özümün hesablamam var, deməli, bunlar regionların inkişafı adı ilə 60 milyard dollardan çox vəsaiti birbaşa o həmin regionların inkişafı adı ilə ayrılan vəsaitin 60 milyardını uğurluyorlar. Təsəvvür edin. Bu 60 milyard dollara Azərbaycanda 25-30 il uşaqlara hər ayda 100 manat uşaq pulu vermək olardı. Təsəvvür edirsiniz?
İndi qonşu ölkələri deyək, hələ mən indi onu demək istəmirəm ki, Ermənistandan tutmuş ən indi bax bu gün də bildiyimiz kasıb ölkələrdən biri olan, kiçik ölkələrdən biri olan Amerika Birləşmiş Ştatlarına kimi bütün ölkələrdə uşaq pulu verilir. Hətta Rusiya son zamanlarda artırdı uşaq pulu. Tamamilə doğru. Elə onu mən deyəcəydim ki, bizim son çıxışdan sonra Rusiyada yenə deməli uşaq pulunun artımı ilə bağlı bu yaxınlarda ciddi qərar qəbul olunub dövlət başçısı tərəfindən. Gürcüstanda deməli artıq onlar elan ediblər. Uşaqların qeydiyyatından bağlı 900 minə yaxın uşaq qeyd alınıb və bunların bir hissəsinə artıq uşaq pulu verilir və devlet, hökumət nümayəndəsi etiraf edir ki, bu uşaqların hamısına uşaq pulu veriləcək, indi bir-bir araşdırılıb təcili olaraq həm də uşaq pulu verirlər. Deməli, nə qədər versələr yaxşıdır? 200 lari Azərbaycan manatı ilə 108 manat. Təsəvvür edin. Biz neçə ildir deyirik ki, heç olmasa 100 manat verin. Bu neftdən gələn gəliri nəzərə alın. Ondan sonra Azərbaycanın kifayət qədər resursları var. Qazı var, nefti var, digər təbii resursları var. Bunun satışından küllü miqdarda qazanc əldə edilir. Bu xalqın puludur. Bu xalqın sərvətinin deməli satılması hesabına əldə olunur. Və Gürcüstanla müqayisədə Azərbaycanda vəziyyət demək olar ki, acınacaqlıdır. İndi siz düz deyirsiniz, buna reaksiya verən oldu mu? Hökumət nümayəndələrin bəziləri, deputatlar var ki, onlar bizim uzun müddət bu məsələni gündəmdə saxladığımız üçün elə sağ olun sizin kimi də ki, bu məsələdə maraqlı olan jurnalistlər deputatlara müraciət edirlər. Onların əksəriyyəti, demək olar ki, o tanınmış deputatların əksəriyyəti uşaq pulunun verilməsində yəni maraqlı olduqlarını bildirirlər. Yəni onlar da hesab edir ki, uşaq pulları verilməlidir. Əlbəttə onlar təşəbbüs göstərməkdə bir o qədər deməli riskə getmirlər. Cəsarət göstərə bilmirlər. Ancaq jurnalist sual verəndə deyirlər ki, bəli, uşaq pulları verilməlidir. Və bildiyimiz kimi ictimai siyasi fəallar. Üzr istəyirəm, jurnalistə deyirlər. Parlamentdə məsələ qaldıran olub mu bundan bağlı? Bununla bağlı bir-iki dəfə eşitmişəm ki, o çıxışda bir cümlü ilə, uşaq pullarının verilməsini bir cümlü ilə qaldıran deputatlar olub. Amma prinsipial olaraq bu məsələnin üstündə dayanmıyorlar. Belə qaçaraq. Onu da ona görə edirlər ki, bilirsiniz də, indi ictimai fikirdə bir adlarını səsləndirilməsi üçün. Amma deməli müxalifət partiyalarının bildiyiniz kimi AXCP sədri deməli Əli Kərimli dəfələrlə çıxışında hətta hesablamalar aparmışdı, öz təklifini vermişdi. Nə qədər deməli hər uşağa görə uşaq pulu verilməlidir. Cəmil Həsənli Milli Şuranın sədri dəfələrlə çıxış edib uşaq pullarının verilməsinlə bağlı hökumətə müraciət etmişdi, təklif vermişdi. Və bizim Milli Şuranın üzvləri, Koordinasiya Mərkəzinin üzvləri, Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvləri daimi olaraq bu məsələ ilə bağlı fikirlərini ortaya qoyurlar. Bəzi partiya nümayəndələri də buna öz fikirlərini bildirirlər. Ümumiyyətlə, ictimai-siyasi fəalların əksəriyyəti demək olar ki, uşaq pulunun verilməsinlə bağlı birmənalı olaraq fikir bildirirlər. Yəni, bunların içində çox az sayda adamlar var ki, partiya sədri, yaxud da ictimai siyasi fəal partiya üzvü, onlar bəhanə gətirirlər ki, indiki halda hökumətin o qədər imkanı yoxdur, o qədər pulu yoxdur, pul yığılmalıdır, indi güya bu azad olunmuş torpaqlarda orada hansısa işlər görüləcək, buna ehtiyac var. Yenə deyirəm, təsəvvür etsin ki, hökumət heç 35 dollardan yuxarı qalmayıb neftin qiyməti. Bu, azad olunmuş ərazilərdə tikinti işləri aparmayacaqdı, infrastruktur problemlərini həll etməyəcəkdi. Əlbəttə, Azərbaycanın özləri etiraf etdi bu yaxında, elə o da yerinə düşür, deyim ki, 42 milyard 660 milyon dollar bugün dövlət neft fondunda ehtiyatı var.
Təsəvvür edin, 40 bu əsas vəsaitlərdən bir yerdə də ya nəqd pul şəklində. Onlar indi daşınmaz əmlak, nəqd puldur, sonra veksellərdir, fərq etməz. Bax bugünkü qiymətə hesablanılıb, bugün o daşınmaz əmlakı satıb, deməli onlar hesabladığı qədər o vəsaiti əldə etmək olar, veksellərini satıb. Yəni bax bu imkan var. Və onu da deyim ki, indi bəzi kütləvi informasiya vasitələrinin rəhbərliyi də bizə irad tutur ki, siz uşaq pulunu istəməli deyilsiniz, hökumət yəni, o vəsaitləri qoruyub saxlamalıdır. Nə üçün saxlamalıdır? Yeri gəlmişkən bir ajotaj da yarandı axı. Bəli. Bu uşaq pulu ilə bağlı. Bəli, hətta qarşılıqlı ittihamlar oldu. Tamamilə doğru. Bizim üstümüzə gəldilər. Bunlar hökuməti çalışırlar ki, qorusunlar. Elə nə deyəndə hökuməti qorumaq üçün onun əksini demək olar ki əks fikirləri səsləndirirlər bizə. Güya bunlar bununla hökumət. Niyə hökumət təmsilçiləri özlərini qorumur? Siz deyirsiniz ki müxalifət təmsilçiləri hökuməti qoruyur. Müxalifətin elə bir missiyası olmamalıdır. Tamamilə doğru. Ürfət bəy, birincisi hökumətin elə ciddi argumenti yoxdur desin ki uşaq pulunu verə bilmərik. Aha. Uşaq pulunu vermək üçün nə lazımdır? Pul. Var, var. Uşaq pulunu vermək üçün nə lazımdır? Siyasi iradə. Bu yoxdur. Bu yoxdur. Yeganə bu yoxdur. Bunun arxasında da bir pul durmur ki, bunun arxasında da bir güc durmur ki, siyasi iradəni ortaya qoymaq adi bir anda baş verə bilər. Və tapşırıq verilər müəyyən orqanlara ki, onlar uşaq pulunun verilməsindən bağlı ciddi bir sənəd hazırlasın. Və o sənədin qəbuluna bağlı Milli Məclisə müraciət etmək olar. 2-3 gündə bu məsələ öz həllini tapar. Və artıq mənə onu da deyim ki, hökumət nümayəndələrindən bir sızdırırlar ki, indi güya hazırlıq işləri. Bəlkə də onu ona görə eləyirlər ki, indi biz biraz sakitləşək, biraz bunlara imkan verək. Ancaq mən bunu düşünmürəm. Ona görə ki, əgər sənəd hazırlanırsa, bunu elan etməlidir. Bunu deməlidirlər ki, biz uşaq pulunun verilməsindən bağlı artıq işlər aparır. Bu yaxında deməli Ermənistanda seçki keçirildi də. Paşinyan vəd etdi ki, deməli yanvar ayının 1-dən 2022-ci ilin yanvar ayının 1-dən hər uşağa 100 dollar deməli vəsait ödəniləcək. Təsəvvür edin. Ermənistan kimi indi bizimkilər deyir ki, acından ölən bir ölkə qərar deməli baş nazir artıq çıxış edib və onu da deyim ki, artıq qərar qəbul olunub. Onunla bağlı ki, yanvar ayının 1-dən bunlar 100 dollar hər uşağa görə uşaq pulu verəcəklər. Yəni, niyə Ermənistan? Gəlin elə o niyə sualım danışaq. Davam. Bax, Ermənistan Azərbaycanın büdcəsindən qat-qat az büdcəyə malikdir. Bəli. Əhalisi azdır, amma Azərbaycanın ərazisi qat-qat çoxdur. Yəni, Ermənistan belə deyək, Azərbaycanın təbii sərvətləri, təbii resursları baxımından Azərbaycanın yanında çox cılız görünür. Baxmayaraq ki, 28 il torpaqlarımızı işğallasa, bugün də yenə də torpaqlarımızın müəyyən hissəsi elə İrəvandan idarə olunur, təəssüflər olsun ki, söhbət Xankəndi, Xocavənd, Ağdərə və Xocalıdan gelir, çox təəssüflər olsun ki. Amma bu uşaqlarına, öz ölkəsinin uşaqlarına doğru qidalanmaqdan ötürü, intellektual imkanlarını artırmaqdan ötürü və s. və s. Uşaqların normal uşaq həyatını yaşamasından ötürü uşaqlara pul ödəyir. Necə ki, Sovet dönəmində, bəyənmədiyimiz Sovet dönəmində, savaşdığımız Sovet dönəmində bunun biz şahidi olmuşuq. Amma niyə indi yoxdur? Bax, Vahid bəy, gəlin o niyənin cavabını deyək və verilməməsinin əsas səbəbi nədir? Bilsiniz, Rüfət bəy, tamamilə haqlısınız, Sovet dönəmində verilirdi, Sovet hökuməti bir o qədər də varlı deyildi, bildiyimiz kimi orada da əsas istehsal prosesləri demək olar ki, dotasiyanın hesabına başa gəlirdi. Yəni, ölkəndə problemi var idi. İndi Ermənistanda verir, Ermənistanın da siz deyən kimi ciddi iqtisadi problemi var. Niyə vermir məsələsini? Təsəvvür edin, bunlar nə vaxt başladı verməməyə? Azərbaycanda neft gəlirləri... Neft qazancıları gələndə Azərbaycana. Əslində artırmalıydılar ki, yəni məntiq bunu deyir. Azərbaycana pul gələndə, daha çox pul gələndə bunlar uşaq pulunu verməkdən imtina etdilər. Təsəvvür edirsiniz, bunların məntiqini anlamaq olmur. Yenə deyirəm, pul vermək lazımdır, problem puldadır. Yox, problem pulda deyil. Azərbaycanın kifayət qədər pulu var. Azərbaycanın kifayət qədər
maliyyə ehtiyatı var, resursu var. Və Azərbaycanlılar həm də işi bacarandır, azca imkan yaradılsa inandırıram sizi. Bax, o uşaq pulu ki veriləcək, o nə olacaq? O, deməli, istehlak mallarının alışına gedəcək. Uşaqlar normal qidalanmağa başlayacaq, normal, deməli, ticarət normal inkişaf edəcək və o pul istehsalın artımına yönələcək. Real sektorun artımına yönələcək. O dövrüyə vəsait buraxılır və o da, deməli, istehsalı artırır, iqtisadiyyatı böyüdür. Baxın, deməli, digər ölkələrdə, məsəl üçün, tənəzzül baş verəndə hökumət hansı addımlar atır? Dək ki, müəyyən etapda bir problem yaranır iqtisadiyyat. Hansı addımlar atır? Dövrüyə pul buraxmaq üçün tikinti sektorunu çalışır ki, tikinti sektoruna maliyyə resursu ayırsın və tikinti sektorunda həmi işləyənləri, işsizləri ora cəlb edirlər. Digər tərəfdən bu vəsait, dövrüyə gedən vəsait həm də digər sahələrin, digər sektorların inkişafına stimul verir. Dediyim kimi, bu real sektorun inkişafına stimul verir. Axı, real sektorda istehsal olunur, deyək ki, mal məhsul, kənd təsarifatıdır, sənayedir. Yəni, o bir üsul kimi ondan istifadə olunur ki, məsəl üçün, tikinti sektoruna külli miqdarda maliyyə resursu ayırır. Burada uşaq pulunun verilməsi, təsəvvür edin, il ərzində təxminən 3 milyard manatdır. 3 milyard, 2,5-3. Mən ona görə 2,5-3 deyirəm ki, elə ailələr olacaq ki, onlara uşaq pulu verməyə ehtiyac olmayacaq. Məsəl üçün, ailədə... Onun mexanizmi necə olacaq? Özləri mi imtihan edəcək? O, yox. Məsəl üçün, qaydalar müəyyən ediləndə, orada bir maddə belə olur ki, əgər ailədə, deməli, ailənin gəliri adam başına düşən o vəsait orta aylıq əmək haqqı qədərdirsə, həmin ailənin uşaqlarına, deməli, uşaq pulu verilir. Ədalət prinsipidir, də? Bəli, onlar özlərini dolandıra bilərlər, artıqlaması ilə hələ pul ehtiyatı da yığa bilərlər. Yəni, ona görə də onlara şamil edilməməlidir. Mən ona görə deyirəm ki, təxminən 2,5-3 milyard manat vəsait tələb olunur. Bunun, bu vəsaitin devriyə buraxılması, yenə deyirəm, bu real sektoru inkişaf etdirəcək. Kənd təsarifatının inkişafına səbəb olacaq. Düzdür, bizdə kənd təsarifatını inkişaf etdirə bilmirlər. Bu, başqa bir problemdir. Sənayenin inkişafına, yəni, bax, bunlar gedəcək uşaqların əksəriyyəti, mən fotoları göstərmişdim, bəlkə xatırlayırsınız. Elə paltar geyinir ki, indiki dövrdə təsəvvür edin, suyu qiyməti nədir Çinin istehsal etdiyi paltarlar, uşaqlar cındır, cırıq cındır paltarlar geyinirlər. Əyəqləri yalındır, əyəqində əyəqqabı yoxdur. Onu indi deyərlər ki, o anda əyəqqablarını soyundurublar, amma əyəqə baxanda bilirsən ki, o əyəq əyəqqabıcı görməyib. O paltarı geyinən uşağa baxanda görürsən ki, o normal qidalanmayıb. O, normal təhsil ala bilməz, ona görə ki, o, normal qidalanmır. Onun yaddaşı zəifdir, normal qidalana bilmir. O, yüksək kalorili məhsulla qidalanmalıdır ki, onun orqanizmdə yoddur, dəmirdir, ondan sonra kalidir, kalsidir, vitamin D-dir, kifayət qədər olsun və o, özünü normal hiss etsin, onun yaddaşı, deyək ki, yaxşı olsun, oxuduğu yadında qalsın və, deməli, inkişaf etsin. Şəkilə baxanda görürsən ki, bunlar bədbaxtlar, bunlar yaxşı qidadan məhrumdurlar, yaxşı paltardan məhrumdurlar, bunlar yaxşı təhsildən siz deyək məhrumdurlar. Biz zaman-zaman Somalidəki uşaqların, Maqadişodakı uşaqların fotolarına baxıb ürək ağrısı yaşayırdıq. Sən bu uşaqlara doğru qidalandırmazsan, indi Azərbaycan Somali deyil, təbii ki, deyil. Olmasın deyil. Amma sən bu uşağın da ayağının altındakı o sərvətin haqqını verməlisən, deyilmi? Doğru. Deməli, digər tərəfdən. İndi nə deyirlər? Nə ilə əsaslandırırlar? Məsəl üçün, orada deputatlardan biri deyir ki, bu YAP deputatı, deyir ki, Rusiyada ona görə verilir ki, Rusiyada yeni doğulan uşaqların sayı azdır. Və Ermənistana ona görə verilir ki, orada da doğulan uşaqların sayı azdır, o uşaq pulu verir ki, stimullaşdırsın da. Belə yanaşma olduqca, necə deyim, çox primitivdir, ağılsız yanaşmadır. Belə olan halda biz Azərbaycanlıların sayını niyə azaltmağa cəhd edirik? Yəni, bu artıq genofonda hədəf almır mı? Tamamilə doğru. Özü də sizə deyim, indi son vaxtlar biz izləyirik o statistikanı. Azalma baş verir artıq.
Təsəvvür edin, əgər bu özü normal dolana bilmirsə, hətta əksəriyyəti evlənə bilmir, evlənir, uşaq dünyaya gətirməkdə çətinlik çəkirlər, uşağı qidalandırmaq lazımdır, yeni yer lazımdır, mənzilin genişlənməsi məsələsi var. Yəni, bu da artıq siz deyən kimi bizim genofonda çox ciddi mənfi təsirini göstərir. Nəsil artımı yoxdur. Ermənilər nə deyirdi bizim deyək ki, ordu qələbə çalanda o torpaqlarımızı azad edəndə yadınıza gəlir? Deyir, o qədər çoxdular ki, onlardan neynəmək olar? Bax, çoxluğun üstün cəhəti budur. İndi bir var, həm çox olaq, həm də yaxşı belə bizim samballı, sağlam, ondan sonra yaxşı düşüncəli, yaxşı təhsil almış gənclərimiz olsun. Görün, biz onda haralara gedib çıxarıq. Yəni, hökumət bunu nəzərə almalı. Deməli, bizim o müharibə şəraitində gördüyümüzdə, deməli, müharibədə həlak olan, şəhid olan o gəncləri aparırlar evlərinə onları vidalaşmaq üçün elə bir şərait yaşadıqları çox dəhşətdir. Adamın ürəyi ağrıyır. Adamın ürəyi ağrıyır. Necə elə bir şəraitdə yaşamaq olar? Bax, bunlar insan deyillər. Bax, bu uşaq pulunu verməyən hakimiyyət, o deyək ki, o qərarı vermək gücündə olan və yaxud da təşəbbüsü o qərarı verənin qarşısında qaldırmaq gücündə olan adamlar niyə bir bunlara baxıb düşünmürlər ki, axı bax, bunların hesabına bugün bu hökumət idarə edir bu ölkəni. Şübhəsiz, Vahid bəy. Yəni, əslində səbəbi bilirik. Yəni, hakimiyyət əgər biz bədnam qonşularımızı bir sal gətiririk aşağı-yuxarı, Azərbaycan efir məkanında daxili auditoriya üçün deyirlər, Ermənistan dağılır falan. Ermənistan belə bir demokratiya yolun keçir ki, biz həsəd aparmağa məcbur oluruq. Çox bizi narahat edir. Bax, həmin o demokratiya yolu ilə seçki keçirilirsə, həmin o seçilən şəxs və yaxud da qrup və yaxud da partiya öz seçicisinin qarşısında məsuliyyət daşıyır, öhdəlikli olur. Azərbaycanda azad seçki olmadığına görə öhdəlik yoxdur. Öhdəlik olmadığına görə uşaq pulunu da kəsir, elə neçə ay öncə pensiyalar, nə qədər pensiyasının haqqını kəsir? 100 min adamın, indi 110 minə çaldır. Deməli, heç bir səbəb olmadan pensiyanı dayandırır, bu adamlar gəlir, deməli, sosial müdafiə şöbələrinə, rayonlara, bizim pensiyanı niyə vermişsiniz? Siz yenidən, deməli, komissiyadan keçməlisiniz. Bunlar da gəlir, komissiyadan da keçirmirlər. Tapşırıq verilib ki, azaltmaq lazımdır bunların sayı. Komissiyada bəhanə gətirirlər. Adam anormal adamdır, ağılsız adamdır. Bu ağıllı kimi qələmə verirlər. Adam xəstədir, ciddi. Şəkər xəstəliyi olan çoxlu sayda adamlar var idi. Bunlar bildiyiniz kimi pensiyalı. Bunu sizə düşmür. Sizə düşmür. Nə bilim, ondan sonra digər xəstəliklər var, əlillər var. Deməli, adamın qılçasının, məsəl üçün, orada qoyublar və qılçasının bir şikəsti, yoxdur, bir hissəsini itirib ya müharibədə, ya hər hansı bir şəraitdə. Deməli, ölçü qoyublar. Bir 2 santimetr çatmırsa, deməli, ikinci qrupsan. Bunu yenidən, bu ölkədə bir, necə deyim, faciə bir gülüşə çevirilib. Bunun yenidən qılçı əmələ gələsi deyil ki. Yəni, bax, o qədər belə, bunların yanaşması belədir. Mən inanmıram ki, onlar o qədər ağılsızdır ki, belə şeyləri bilmir. Tragik komediyadır da. Vermək istəmirlər. Axı, bu xəstələr, bu əlillər, bu bədbəxt adamlar kiminsə hesabına, deməli, yaşamalıdır mı? Bunları öldürmək olmaz, axı, yaşamalıdır mı? Bu, yaxşı, bunların yaşamasını kim təmin etməlidir, kim öz üzərinə götürməlidir? Əlbəttə, hökumət. Biz vergi ödəyicisiyik, vergi ödəyicisiyik. Biz nəyə görə o vergini ödəyirik? Vergini ödəyirik ki, hökumət olsun, nə bilim ondan sonra nazirliklər olsun, bunlar maşınlarda gəlsin. Bu yaxında bir kənd təsərrüfatı nazirliyinin bir axsaqqal, kifayət qədər samballı bir işçisi nə etiraf etsə yaxşıdır? Kənd təsərrüfatı nazirliyində deməli 50 qız uşaq gətiriblər. Gözəl, hamısı bir-birindən gözəl. Onu da deyim, əvvəlki nazirlər də elə ona həvəsli idi. Mən İsmət Abbasovun vaxtında bir layihə ilə bağlı oraya getmişdim. İnandırıram, siz elə bil, haradansa dünyanın ən gözəl xanımları gətirirlər orada. Xanımın da işi çay qoymaqdır gələn qonağın qarşısına. Adam belə baxır, axı orada Kənd Təsərrüfatı Nazirliyinin o sahə üzrə... Yəni, nazirin iradəsidir də bu, belə mi? Əlbəttə. Deməli, indi nə eləyirlər? 50 nəfər gözəl xanım gətiriblər.
Bunları rayonlarda, onların agrar inkişaf mərkəzləri var, orada sənədləşdiriblər, güya orada işləyir, orada əmək haqqı alır. 50-si də burada Kənd Təsərrüfatı Nazirliyində işləyir. Və bunlar nə işlə məşğuldur? Saat 6-dan 7-dən sonra diskoteka təşkil edirlər Nazirlikdə və orada keflə, ev işlətlə məşğuldur. Və onu da deyim ki, həmin o aqsaqqal deyir ki, orada böyük bir kabineti indi jacuzzi kimi istifadə edirlər. Yəni bunu nəyə gətirir? Biz vergi ödəyirik ki, bunlar keflə məşğul olsun. Bunlar bu formada həyat sürsün, yoxsa vergi ödəyirik ki, bunlar bu əlili nəzər alsın, uşağı nəzər alsın, nə bilim bizim o əskərləri nəzər alsın, şəhidləri nəzər alsın, onların ailəsinə yardım etsin. Çox maraqlı ya tükürpədici bir iddiadır. Yani, hər halda siz demirsiniz bunu, o aqsaqqal orada çalışır. Mən onu paylaşmışam. Ya, bunda... Sanki mənə də rast gəldi, amma bu qədər detallı baxmamışam, yəni zaman baxımından. Hələ yeri gəlmişkən, Vahid bəylə, kənd sərfadına işarə etdiniz. Uşaqlarla kənd sərfadı sektoru ilə bağlı bir son günlərdə sizin bir yazınıza, qısa tələbinizə daha doğrusu rast gəldik ki, seçkilər məktəblərdə saxtalaşdırılır, məktəblərdə barama quruları yetişdirilir. Məktəblər pambıq, tütün, çuğundur yığımına cəlb edilir. Azərbaycanda məktəblərdə uşaqlardan pul yığılır, ancaq məktəb adlanan təhsil müəssisələrində uşaqlara normal təhsil verilmir. Həm də uşaqların pulları da verilmir. Söhbət 18 yaşına qədər uşaqlardan gedir. Bu məsələ nədir? Barama qurduna niyə cəlb edirlər? Biz zaman-zaman Pambıqçılı rayonunda böyümüşük. Görmüşük, bu bizə nə qədər böyük təsir edir, mənfi təsir edir. İndi də barama çıxıb. Çox maraqlıdır. Çox təəssüflər olsun ki, hakimiyyət o köhnə idarəçilik sistemindən qurtula bilmir. Sovet idarəçilik sistemindən qurtula bilmir. Ola bilsin, Sovet hökumətini maraqlandırmırdı uşaqların gələcəyi. Onu da deyim ki, mən Rusiyada işləmişəm, bilirəm ki, orada heç zaman uşaqları uzun müddə təsarifat işinə cəlb etmirlər. Ümumiyyətlə, elə şeydə onlar belə çox diqqətlidirlər. Təhsilə ciddi fikir verirlər. Bildiyiniz kimi indi Rusiyanın da alimləri, ondan sonra ümumiyyətlə biz həmişə oxuyanda da onların kitablarına daha çox üstünlük veririk. Ona görə ki, onların elmi daha yüksək səviyyədir. Yəni, imkanları da böyük olur. Bəli, ona görə ki, onlar uşaqların təhsilinə ciddi fikir verirlər. Azərbaycanda vaxt deyil. Üzüm yetişdirilirdi, deməli, uşaqların əməyindən istifadə olunur. Üzüm yığımında uşaqların əməyindən istifadə olunur. Pambıq yetişdirilirdi, uşaq əməyindən istifadə olunur. Pambıq yığımında uşaq əməyindən istifadə olunur. İndi yenə eyni haldır. Əlavə olunub barama. Baramada əvvəllər baramanı məktəblərdə imkan verməzdilər Sovet hökumətinin vaxtında. Ona görə ki, Moskvadan qorxurdular. Bəlkə də indi haradasa gizlin nəsə olub. Mən onu xatırlamıram. Deməli... Nəvəzində pambıq vardı da. Üzüm vardı, pambıq vardı. Deməli... İndi bunlar daha Moskvanın bura təsiri yoxdur. Bunların heç nədən qorxusu yoxdur. Bu uşaqları qul kimi işlədirlər. Biz 100-dən artıq şəkili çəkmişdik. Deməli, uşaqların pambıq yığımına cəlb etmişlər. 2 il bundan qabaq. Keçən il mümkün olmadı, ona görə ki, pandemiya idi. Mən rayonlara gedə bilmədim. Deməli, uşaqları, körpə uşaqları, məktəb yaşlı uşaqları pambıq yığımına cəlb edirlər. Biz onların şəkilini çəkdik, burada o Beynəlxalq Uşaq Təşkilatının nümayəndəsi var. Onlar da maraqlandı ki, bu necə olur. Sonra da onlar hökumətə yaxın olduqları üçün, orada onların vasitəçiləri var idi. Buna elə ciddi fikir vermədilər, amma bu sənəd Amerikanın, deməli, Dövlət Departamentinin hesabatında getdi, fotolardan bir yerdə. Yəni, əvvəl biz hökumətə dəfələrlə dedik ki, belə işlə məşğul olmasınlar. Pambıq, nəyə görə İlham Əliyev deyirdi ki, biz pambıqçılığı inkişaf etdirəcəyik, deyirdi ki, 200 min yeni iş yeri yaradılır. 200 min yeni iş yeri yaradılırsa və özləri də dediyi kimi Azərbaycanda ona ehtiyac var idisə, uşaq əməyinin cəlb etməyə nə ehtiyac var idi? Qoy geçsin, insanlar... Nə idi, səbəb nə idi? Pambıq bumu gəldi bir an, hamı qaçdı pambıq. Mən özüm də izləyirdim son ötən 5 ildə, yəni 2015-2016-da. Sanki müxtəlif bununla bağlı şayələr də var idi ki, sanki özlərinin
trikotaj sistemli kompleksler var, ona göre ne siz kent sərfatının nəfəsinin əsası var. Birincisi bunlar deməli həm xammal ixrac edirlər. Deyək ki, pambıqdan alınan lifti ixrac edirlər və bunun istehsalı baha başa gələn prosesdir. Xammalın istehsalı baha başa gələn prosesdir. Yeni şəraitdə də deməli artıq Sovet hökumətinin vaxtı deyil ki, kolxozu, safxozu məcbur edəsən bunu istehsal edə. İnsanlar da bir o qədər maraqında deyildi, ona görə də bunlar o xam mal üçün biraz əlavə pul xərcləməli oldular. Və yığımda da uşaqları ona görə cəlb edirdilər ki, bilirsiniz, biri var, indi uşaqdır, gedir, məsəl üçün 8 qəpiyə yığır kilosunu, 10 qəpiyə yığır. Bir də var böyük adamlar deyir, yox, sən mənə 18 qəpiyə verməsən, 16 qəpiyə verməsən, mən getdim. Karl Marx'ın dediyi kimi pambıq qul əməyidir. Əsl qul əməyini orada uşaqlara tətbiq edirlər. Deməli, və emal özəlliklərindən. Bunlara nə lazımdır? Ucuz xam mal. Ucuz xam malı istehsal etmək üçün istənilən yola gedirlər. Qul əməyindən, yəni o uşaqların əməyindən istifadə edirlər. Və baramada necədir? Baramada bunların emalı bunların əlindədir. Ondan deməli emal edib məhsul əldə edirlər. Bunlara nə lazımdır? Ucuz xam mal. Ucuz xam malı harada istehsal etmək olar? Elə məktəbdə də istehsal etmək olar, müəllimləri cəlb etmək olar. Təsəvvür edin, əksəriyyəti bələdiyyə fəallarıdır. Məktəbdə işləyənlərdir, büdcə təşkilatında işləyənlərdir. Və burada nə baş verir? Burada başqa bir amil də var. Deməli, hər bir kiloqram üçün 4 manat nəqdi pul ödəyirlər baramanı təhvil verənə. Üstə gəl 5 manat da, 5 manat da hər kiloqram üçün subsidiya deyirlər, dotasiya, devlət büdcəsi hesabına. Siz bunu təsəvvür edə bilirsinizmi ki, verilən subsidiyanın həcmi ödənişdən çoxdur. Ödənişdən yüksəkdir. Və onu da deyim ki, təsəvvür edin, Qazaxıstan istehsal etdiyi baramanı 3 dollara ixrac edir. Yəni, 5 manata. Azərbaycanda niyə 5 manat büdcədən verirlər? Ona görə ki, o pulu verənin o baramaya, ucuz baramaya ehtiyacı var. Deməli, devlət büdcəsi hesabına onu alır, 4 manat da burada ödəyir, ona ucuz başa gəlir xam mal. Azərbaycan şəraitində bilirsiniz, barama istehsal etmək çox çətindir. İndi bəziləri deyir, belə deyir, əksəriyyəti mən indi kimdən soruşmuşam, deyib ki, bir o qədər də fayda vermir. Onun əziyyətinə dəyməz. İyisi deyir, həmin filanlı, fesmanlı deyir. Və hətta yem problemi var. Baxmayaraq ki, bunlar Çindən gətirdilər o tinkləri, çəkil tut tinklərini, külli miqdarda büdcədən vəsait xərclədilər. Təsəvvür edin, toxum üçün büdcədən xərclənilir, baramanın toxumu üçün. Tink üçün büdcədən xərclənilir. Məktəbdə istehsal olunur. Ondan sonra baramanın alış qiymətinin bir hissəsi devlət büdcəsi hesabına ödənilir. Təsəvvür edirsinizmi? Bax, bunu nəyə görə edirlər? Kimə lazımdır bu barama? Barama axı, deyək ki, ərzaq məhsulu deyil ki, deyəsən, cəmaat bunt eləyər, qalxar, nə bilim, sosial partlayış. Yenə də şəxsi fabriklərə xidmət edir o? Bəli, öz fabrikləridir, öz fabrikləridir. Onlara ucuz xam mal lazımdır. O ucuz xam malı da o formada əldə edirlər. Yəni, bunların Sovet o idarəçilik sistemindən qurtulmamaqda ciddi maraqları var. Yoxsa nə edirlər? Sovet sisteminin müsbət idarəçiliyi də var idi. Uşaq pulu verildi. Yaxsa Sovet hökuməti tətbiq edirsən, hər ikisini tətbiq edə də mənfinlə müsbətdir. Pulsuz təhsil verildi. Ondan sonra pulsuz səhiyyəsi var idi, çox böyük üstün cəhətləri var idi. Bunları tətbiq etdə, niyə deyək ki, o devlət büdcəsi hesabına, indi Sovet hökumətinin vaxtında da bəzi məhsulların istehsalı dotasiyadan başa gəlirdi, yəni maya dəyəri yüksək olduğu üçün. Bax, bunlar da orada istifadə edirlər ki, bunlara sərf edir. Niyə südün, deyək ki, südü Sovet hökuməti ucuz qiymətə əhaliyyə təklif edirdi? Bir hissəsini devlət büdcəsindən ödəmək hesab edir. Sən niyə eləmirsən? Çox maraqlıdır. Mən əslində bizim dərdimiz pambıq, barama ilə məhdudlaşmır. Vahid bəy, ölkənin kənd sərfatı sektoru ilə bağlı çox ciddi və tükürpədici faktlar səsləndirdi ki, biz necə idarə olunur, kənd sərfatı sektoru necə idarə olunur?
həm bu dövlət qulluğuna zid, dövlət tərbiyəsinə zid olmaqla yaşayan da digər tərəfdən mən belə bir faktla da rastlaşdım ki, ölkəyə gətirilən sağmal inəklərə satışda təxminən 60% dövlət subsidiya tətbiq edir və təxminən 6000 manata yaxındır onların xüsusi simental, simental inəklərdir səhv edirəmsə. Cins inəklərdir və 60%-ına təxminən eləyir 3600 manat, eləmi? Bu 66000-ə alırlar. Onun da 60%-i deməli 3600. 60% dövlətin hesabınadır. 40% də Amma mən bir siz nəyi soruşmaq istəyirəm sizdən? Verilişimiz də sonlarına yaxınlaşırıq. Bunun maya dəyəri ölkəyə gəlib çıxıb 2100 manat, 2400 manat. Adamdan alırlar, fermerdən alırlar. 3600 manat da dövlət büdcəsindən. Tamamilə doğru. Çırpışdırırlar belə deyək. Belə şey olur mu? Bu açıq-aşkar oğurluqdur. Manipulyasiyadır. Aldadırlar. Deməli, insanlarda fikir yaradırlar ki, ha, hökumət deməli fermerləri stimullaşdırır malqaranın cins tərkibini dəyişmək üçün, yeni daha məhsuldar malqara əldə etmək üçün 60% üzərinə götürür, amma 60% həmin 60% hökumətin o məmurları çırpışdırır, birbaşa büdcədən götürür, qoyur cibinə. Bu fermer aldığı malın qiyməti elə gedib özü onu Almaniyadan alıb, bir neçəsi birləşib gedib Almaniyadan alıb gətirsə, daha keyfiyyətli mal alar. Daha məhsul qarar. Qoyacaqlar mı gətirməyə? Onu qoymurlar. Bəli, onu qoymurlar. Onu deyirlər ki, sən deməli, sənin həkimin olmalıdır, getməlidir əvvəlcə o yerlərdə, deyək ki, o analizləri götürməlidir, nə bilim, o cavabını bizə təqdim etməlidir, biz nümayəndə göndərməliyik, gedib o fermaya baxmalıyıq, razılıq verəndən sonra yalnız gedib o mal qaranı gətirə bilərsiniz. Elə deməli, bunları problem... Labirintə salırlar da belə. Problem yaradırlar ki, özü gedib ala bilməz. Hökumətin o maşennik nümayəndəsi də bu formada alır gətirir. Dediyim ki, büdcədən olan, əldə olunan vəsait, nəzərdə tutulan vəsait öz ciblərinə gedir. Yalnız o deyil. Bunların gətirdiyi texnika da o formadadır. Deməli, orada da müəyyən abadanlıqları əvvəlcədən danışırlar ki, onu yerləşdirməsinlər o texnikaya və məsəl üçün, əgər 100 minə satılırsa texnika, bunlar onu, o avadanlıqları çıxarırlar, indirirlər 70 minə qədər və 100 minə sənədləşdirib gətirirlər. Təsəvvür edir, aldadırlar. Eləcə də bunların gətirdikləri, deməli, gübrələrdir, ondan sonra pestisidlərdir. Təsəvvür edin, fermerlər deyir ki, biz bir vaxt Gürcüstandan gətirirdik o gübrəni, biz verirdik nəticə əldə edirik. İndi verdiyimiz gübrədən nəticə əldə olunur. Pestisidlərdən dəfələrlə istifadə edirlər. Halbuki ondan dəfələrlə daha çox istifadə, nəticə əldə etmək üçün daha çox istifadə edirlər. Daha çox istifadənin də ziyanı var. O insan orqanizm üçün də ziyanı var, bitki üçün də ziyanı var, təbiət üçün də ziyanı var. Bax, bunların qurduğu iş belədir. Bəs axşamlar o cəhuzidə necə dincəlməlidirlər, necə orada diskotekanı təşkil etməlidirlər, 50 gözəlin qarşısında necə bunlar deməli özlərini o daha varlı kimi göstər, kübar kimi göstərməlidirlər, nəyin hesabına? O inəklərdən əldə etdikləri qazancın, o gübrədən, o maşından, o texnikadan. Biz ötən verilişlərimizdən birində, izləyicilər, qeyd etdik ki, vaxtı ilə, yəni 2 il öncə, İspaniyanın kurort şəhərlərindən, daha doğrusu çimərliklərindən birində Sokar şirkətinin prezidentinin oğlunun sahada uğurlanmışdı. Sahada qiyməti 2 milyon dollar təxmin edilirdi. O da 3 milyon 400 min manat edir, əziz izləyicilər. Və biz yaxşı xatırlayıram ki, Vahid bəylə söhbətlərimizi birində qeyd etmişdik ki, bir ay ərzində 340 min uşağın uşaq pulunu vermək olar həmin o pulundan. Təsəvvür edirsiniz, 340 min uşağın 340 min uşağa 100 manatdan o pulu versələr, o uşaqların təsəvvür edin, bir ay ərzində normal qidalarına bilərlər. O, bayaq dediyi kimi, bu cırıq paltarda ağır şəraitdə yaşamazlar. Əhqabalar olur. Şübhəsiz, indi hər halda uşaqların sayı 2 milyon civarında
təxmin edilir. Elə deyil mi? O biraz yox, uşaqlar çoxdur. İndi nə qədər uşaqlara düşür onu müəyyən etmək. Hər halda o müəyyən edilsə 340 min uşaq orada böyük bir şey rəqəm hesab olmaq bilər. Elə deyil. Yəni baxın, biri neft şirkətini dağıdır və övladlarını. Heç olmasa övladlarınıza etdiklərinizi müəyyən hissəsinə başqa deməli kişilərin övladlarına, öz övladlarınız da, onlar da bu vətənin övladlarıdır. Digər tərəfdən baxın, kənd təsərrüfatı sektorunda büdcədən oğurlamaları hesablayıb qurtarmaq olmur. Yəni bunların hamısını nəzərə alsaq, nə qədər uşağın uşaq pulusu təmin olunardı. Çox zaman deyirlər ki, əlavə məsrəflər də büdcə olsun. Xeyr, əslində cəmiyyəti yaşatmaqdan ötürü bu çox vacibdir. Bizim verilişimizin vaxtı sona çatdı, Vahid bəy. Mən istəyərdim sonda bir daha bütün bu problemlərin fonunda uşaq pulunun verilməsi ilə bağlı bir daha çağırış eləyəsiz və proses nəyə doğru gedir, sizin addımlarınız, adekvat addımlarınız nədən ibarət olacaq yaxın aylarda, bunu eşidək. Təşəkkür edirəm Rüfət bəy. Birincisi, mən də bu yaratdığınız fürsətdən ilə sağ olun, bu imkanı yaratdığınız istifadə edib bizim əhaliyə müraciət edirəm ki, siz uşaq pulunu tələb edin, siz haqlısınız. Uşaq pulu bütün dünyada verilir. Bütün dünya ölkələrində hökumətlər uşaqlara qayğı göstərir. Uşaq pulu verir, uşaqların problemini həll edir. Və bu uşaqlarımızın haqqıdır, bunu tələb edin. Biz də uşaq pulunun verilməsini hökumətdən tələb edəcəyik və bunda israrlıyıq, geri dönəsi deyilik. Və bizim də indi bir sıra tədbirlərimiz var. Bizim işimiz əsas nədən ibarətdir? Bax, bu vaxtda çıxışlar etmək, məqalələr yazmaq, statuslar yazmaq, ondan sonra o uşaqların fotolarını əldə edib, onu paylaşıb, hökuməti məcbur etmək ki, onlar görsün o uşaqların hansı vəziyyətdə yaşadıqlarını və heç olmasa onlarda bir mərhəmət hissi oyansın, anlasınlar ki, bu uşaqlara pul vermək lazımdır, bu uşaqların gələcəyi haqqında düşünmək lazımdır. İndi biz uşaqlara pul verməsək, onların sağlam yetişməsini, daha yaxşı təhsil almasını təmin etməsək, gələcəkdə çox ciddi ölkə üçün problem yaratmış olacaq. Ona görə ki, bilirsiniz, qeyri-sağlam uşaqlar gələcəkdə onlara pensiya verməli olacaq, deməli, xəstəliyinə görə və yaxud da qeyri-sağlam uşaq problem yaradacaq, onun ailəsi üçün, özü üçün və yaxşı təhsil almayan çoxlu sayda insanlar olarsa bu ölkəni fəlakətə gətirib çıxara bilər. Yəni, hər halda uşaqlar normal qidalansa, yaxşı, deməli, sağlam olsa, yaxşı geyimi olsa, onlar daha mədəniyyətli olmağa çalışacaqlar və bu bir həyatın qanunudur. Ona görə də atalar, analar, nənələr, babalar, sosial şəbəkələrdə fəal olun, uşaq pulunun verilməsi ilə bağlı məsələ qaldırın, sonra deyək ki, sosial şəbəkələrdə elə bir statusdan əlavə də İndi çıxışlar da edə bilərsiniz, onu da həyata keçirməyə çalışın ki, hökumət sizin səsinizi eşitsin. Elə olarsa, yaxın bir müddətdə hökumət məcburiyyət qarşısında qalıb uşaq pullarını verməli olacaq. Çox təşəkkürlər, Vahid bəy, əziz izləyicilər, nəzərinizi çatdıram ki, bugünkü efirimizin qonağı kənd təsərrüfatı məsələləri üzrə ekspert, Azərbaycan Xalq Cəbhəsi Partiyasının funksioneri və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Vahid Məhərəmlidir. Vahid bəyə çox təşəkkür edirik. Sağ olun. Bizi izləyən çox sağ olun, var olun. Daha bir canlı yayımızın sonuna gəlib çatdıq. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.